actualy əz dinləyicilər mən bu videoda modul 2-nin bir ən çətin olan bir hissəsini başa salacağam. Missing stage-lər hissəsini. Mən deyərdim ki modul 2-dən imtahan verən müəllimlərin 90%, bəli bu 90% belə bunu tam əminliklə deyirəm 90% bu hissədə çətinlik çəkir. Hətta ə mənə ə, məndə hazırlaşan tələbələr, müəllimlərin ələsi olub ki, onlar modul 2-dən 4 alıblar, amma imtahana çıxandan sonra söyləmişdilər ki, onlar stage-lərə heç nə yazmayıblar, hətta ə, yəni təqribən də yazmayıblar. Buranı siz, siz bu stage hissələrini boş buraxsanız belə 4 alma ehtimalınız var, çünki burada 8 təqribən 8-9 sual olur və ya 7 sual olur. Bu sualların sayı dəyişir. Əgər <laughs> siz bu suallara cavab vermədən də ə e, bət 4 ala bilərsiz. E, mən e, bu gün e, bunun qısa icmalını verəcəm. E, Azərbaycan da e, müəllimlər e, bu bölümdə çox əziyyət çəkirlər. Bunun da səbəbi ondan ibarətdir ki, biz ümumiyyətlə Azərbaycanda müəllimlər dərs planı yazmır. Hətta universitetdə belə dərs planı yazmağı öyrənmirlər. Ola bilsin, dərs planı köhnə bir form formatda onlara keçilir, amma bu müasir bir dərs planı formatını dəstəkləmədiyi üçün müəllimlər əziyyət çəkirlər. Bundan əlavə, istər universitetlərdə, istər özəl məktəblərdə, istər dövlət məktəblərində, hətta kurslarda belə Müəllimlər dərs, dərsləri hazırlamırlar. Adətən kurs kitablarından keçirlər. Cutting Edge, New English və ya kim kurs kitablarına keçirlər. Üçün orada stage-lər, çalışmaların sequence-ləri, ardıcıllıqları müəllif tərəfindən verilir və bu da o deməkdir ki, müəllimlər özlərinin dərs planı yazma bacarıqlarını inkişaf etdirə bilmirlər və yaxud da ehtiyac olmur buna ə mən ə, bu stage-lərin 2 forması barəsində danışacağam. Adətən TCA-da 2 forması verilir. Biri missing stage-lər verilir. Yəni burada hər hansı bir dərs planı verilir və dərs planında müəyyən bir stage-lər və ya sequencelə prosedurlar çıxardılır və biz onları bunların arasından seçməliyik. Bunu başqa bir forma static aid imtihana düşür. Orda artıq bu boşluqlar, ə, yəni qəfillər olmur. Sadəcə stage-lər verilir və biz bu stage-ləri ardıcıllıqla düzməliyik. Bu qəfil olan ən çətindir, çünki Qəf fillsiz veriləndə artıq təqribən biz bunu A-dan F-ə qədər oxuyub ə, təqribən bilirik ki, hansı ardıcıllıqlar var, amma burada qəf fillər olduq olduqdu olduğu halda ardıcıllıqlar dəyişə bilər. Ə, mən bunu ə, bir ə, iki metodla tapıram. Ə, bu bu gün bir metodunu başa salacağam sizə ə ümumiyyətlə ə, birinci burada, yəni mən 30 28-ci sualı tapmaq üçün 28-dən qabaqcı stage-ə və 28-dən sonrakı stage-ə baxıram. Bax burada nələr olacaq, hansı stage-in olacağını, yəni stage deyəndə, yəni hansı çalışmanın olacağını ə, təyin edirəm ə, və ya təxmin edirəm ə nə üçün təxmin edirəm? Çünki burada ə, elə vaxt olur ki, vaxt ə, bizdə az qalır və biz bunu analiz etməyə vaxtımız olmur və təxmin edirik. Ə, burada ə, misal üçün birinci stage-də brainstorm gəlir. Ə, i̇lk öncə bunu deməzdən əvvəl mən ə, bir ə, bu cavabları bura yazmaq istəyirəm. Biraz ə, səliqəsiz alındı. Deməli 28 D variantıdır, 29 B variantıdır. 30 E variantıdır. 31 A variantıdır. E 32 F variantıdır. 33 isə C variantıdır. Ə, əziz dinləyicilər, deməli bu cavablara baxın və videonu dayandıran, ə, sonra 1-5 dəqiqədən sonra 5 dəqiqə ərzində bunları analiz edin və təqribən tapın ki, nə üçün cavablar belədir. Məsəl üçün 28-də dedi, 29-da bir idi. Bir 5 dəqiqə sonra videoya davam edə edərsiz. Mən isə izahımı davam etməyə başlayıram. Ümumiyyətlə dərs planı yazarkən müəllimlər 4 skill üzrə bacarıqlarını inkişaf etdirməlidirlər. Yəni listening, reading, writing, speaking 4 ana skilllər var. Bu hər skillin də özünün alt qrupları var. Biz bunlara sub skilllər deyirik. Məsəl üçün biz speaking dərsi keçərkən birinci hansı sub skill, ikinci hansı sub skill gəlməli olduğunu mütləq şəkildə düzgün təyin etməliyik. Əgər siz CELTA-dan seminarlara qatılsaq, CELTA sertifikatı üçün dərslərə qatılsaq, orada ə, bu stage-ləri mütləq şəkildə sizdən tələb edəcəklər, həm dərs planı yazarkən, həm də hə, dərsləri deyərkən. Və burada ə, brainstorm var. Brainstorm biz artıq həm readingdə edirik, həm listeningdə, həm writingdə burda gördüyünüz kimi bu reading dərsidir. Reading sub skilllər burada təyin olunur. Brainstorm burada var. 1-ci brainstorm gəlir və 28-dən sonra da students compare their ideas and discuss in pairs. Burada göründüyü kimi yenə də brainstorm-la əlaqəli bir stagedir. Bu da o deməkdir ki, hələ brainstorm-la əlaqəli bir neçə stage-ləri, yəni çalışmalar davam edir, hələ bitməyib. Ona görə də bu Brainstorm aktivitesidir. 28-dən sonra gələndə Brainstorm aktivitesidir. O bu da o deməkdir ki, 28-də heç zaman başqa sub skill ola bilməz. Məsələn, listening ola bilməz, speaking ola bilməz, writing ola bilməz. Birinci ilk öncə brainstorm-la bağlı olan çalışmalar bitəcək, sonra listening-lə bağlı olan çalışmalar gələcək, sonra reading-lə bağlı olan çalışmalar gələcək. Biz ardıcıllığı belə götürürük. Burda variantdı ona görədir ki, students read some opinions and ə, tick ones they agree with. Burda o deməkdir ki, brainstorm aktivitədir və burda gördüyünüz kimi compae the ideas, hansı ideas, yəni tick etdiyi ideas. Burda ones bizim keywordümüzdür. O izdən də burda variantdı idi. Sonra 29-a keçirik. 29-da B variantıdır. Çünki ə burada students predict var. Biz reading-dən bilirik ki, yenə də bir məsələyə qayıdım. Dəyiyim ki, burada brainstorm bitdi, artıq sonra reading başladı. Biz reading dərslərini keçərkən birinci sub skill-də bunu keçirik. Yəni birinci prediction olur. Yəni müəllim reading-i birbaşa vermir və yaxud da verməli deyil. Birinci reading dərsinin birinci başlanğıcında biz picture göstəririk və picture və ya title-ı göstəririk ki, məntəbələr gələcəkdə, yəni bir neçə dəqiqə sonra oxunacaq mətnini predict etsinlər. Burada gördüyünüz kimi predict var. Deməli, predict-dən əvvəl müəllim şəkil göstərib onlara və ya title göstərib. Bu yüzdən də ə də cavab burada bir variantdır da çünki bundan sonra prediction gəlir. 30-u tapmaq üçün yenə mən ə, burada predict-ə baxacam 30-dan qabaqki suala və ondan sonrakı students check in pays. Deməli burada Hər hansı bir çalışma olducuq uşaqlar onu tələbələr onu pəyədə yoxladılar. Burada variant E variantıdır. Çünki quickly idi. Yenə də qaydın bir məsələ. Bilirsiniz ki, prediction gəlir, sonra prediction-dan sonra gist gəlir. Yəni reading subskillerlər biz keçərkən ardıcıllıqlar belə qoruyuruq. Yəni orada gist gəlir. Gist-dən sonra ə, tələbələr cavabları ə, yoxlayırlar. Sonra burada a e gəldi, ə, article var. Əziz Nəcə, bir məsələ də deyim. Ə, burada fikir verirsinizsə, article sözünün qabağında müəyyən article z işlənib. Bu da o deməkdir ki, artıq tələbələr article-ı əvvəllər oxuyublar ki, bu müəyyən article-dır. Yəni mətni oxuyublar ki, mətn burada ikinci dəfə article z ilə də verilib. Yəni bununla da tapa bilərsiz, çünki bu da sürətlə oxunmuşdur. Burada i e variantında read the article quickly ə sonra burada a variantıdır. Check Z answers in peers olur. Burada sonra whole class feedback gəlir. Whole class feedback-dan sonra burada mən yenə də 32-ni tapmaq üçün 32-dən qabaqki cümləni və ondan sonrakı cümləni oxuyacağam. Burada fikir verirsinizsə müəllim müəllim tələbələrə söyləyər ki, onlar qrupda işləsinlər və biri ana olsun, digəri turist olsun və bu da o deməkdir ki, onlar role play edəcəklər. Role play edəcəklər, artıq mən onu bilirəm, çünki biri jurnalistdir, biri ana olacaq və F burada onun üçün yazdım ki, burada act out the interview. Bu da o deməkdir ki, artıq yəni onlar növbəti isteyicə bunu əktd edəcəklər. Burada bildiyiniz kimi qabaqçadan instruction gəlir. Yəni classroom managementdə biz bunu keçirik. Hər hansı bir çalışmanı verməzdən əvvəl biz vərəqləri müəllimlərə paylamırıq tələbələrə paylamırıq. Birinci əlimizdə onu göstəririk. Siz bunu slaydla görəcəksiniz. Tələbələrə göstəririk ki, bu vərəqdə çalışma 1 var. Çalışma 1-ə baxın, burada nələr edəcəksiniz. Sonra ICQ edirik, yəni instruction checking questions-ları edirik. Sonra vərəqləri paylayırıq. Burada da gördüyünüz kimi müəllim tələbələrə deyir ki, siz biriniz an olacaqsınız, biriniz jurnalist olacaqsınız və act out başlayır sonra. Ə, buradan sonra işimiz asanlaşır, çünki 3 dənə 3 burada 2 bir iki ə, stage var. Bunları bizə nümunə kimi veriblər. Mən yenə 30-cu tapmaq üçün ə, ondan qabaqçı və sonrakinə baxacam. Students look at the sentences on the board. Deməli müəllim birinci cümləni yazdı. Cümlələni yazdı, dərsi izah etdi. Dərsi izah edəndən sonra artıq tələbələrə control practice verdi. Control practice verdi və sonra ə, növbəti stage gəlir students write up their views uh, on the advantages and disadvantages of school. Burada digər hissəyə düşməyib. Uh, burada C variantının olmasının əsas səbəblərdə biri budur ki, biz uh, burada comparative superlative hər uh, keçiririk. Comprehensive speech pattern aidən elementer səviyyəsində keçilir və elementer səviyyəsində elicitationlar olmur. O izdən də birinci müəllim nümunəni özləri, yəni PPP formatında, presentation, practice, production formatında keçdi. Sonra tələbələrə control practice verdi. Deməli, əziz dinləyicilər, bir sonda bir, bir məqamı deyim ki, əgər siz dərs planını öyrənmək istəyirsinizsə, ilk olaraq dörd skilllər üzrə, yəni həm reading, listening, writing, speaking üzrə sub skillləri mənimsəməlisiniz və orada hansının dəyinim, nəyin birinci, nəyin ikinci gəlməsini mütləq şəkildə bilməlisiniz. Ola bilsin ki, siz gələcəkdə xarici ölkələrin birində müəllim kimi fəaliyyətə başladınız və xarici ölkələrdə, yəni əksər Avropa ölkələrində, Asiya ölkələrində müəllimlər dərs planı hazırlayır və dərs plana hazırlayarkən o ə ardıcıllıqlar tələb olunur. İndi biz Azərbaycanda kurs kitablarından keçirik. Amma siz elə bir təhsil mərkəzində mərkəzində işləyə bilərsiniz ki, deyək ki, orada dəs hər hansı bir kurs kitablarından deyil, müəllimlərin özləri dərslər planı hazırlayır. Məsəl üçün bir neçə bundan öncə PP-də Titi Petrofat var idi. Orda oranın müəllimləri var idi və oranın müəllim PP onlardan hər hansı bir kurs kitabından keçməyi deyil və ya onunla yanaşı özlərinin dərs planını da tələb edirdi. Artıq orada müəllimlər dərs planı yazırdı və o halda ardıcıllıqlar gözlənirdi. Ardıcıllıqların bilinməsinin ən yaxşı tərəfi də budur ki, yəni əgər siz bilsəsiniz Əm özünüz üçün bir proqram qura bilərsiniz. Elementer tələbələr üçün bir neçə kitaptan eklektik dərs planı yığıb ə, özünüz üçün ə, özünüzə məxsus bir dərs planı yığa bilərsiniz ki, tələbələrə repetitdirlik fəaliyyətində o dərs planından keçəsiz və uğur qazanaçasınız. Mən növbəti videoda çalışacağam ki, modul 2-nin vəkə buları və ya diknarı extract adında bir bölməsini izah edim. Diqqətiniz üçün təşəkkür edirəm.